Şəkinin Fuad Abdurrahmanov küçəsində zəncirvari yol qəzası baş verib. Hərəkətdə olan 32 yaşlı Hafiz Əfəndizadənin idarə etdiyi Niva markalı mini avtomobili 27 yaşlı Sərxan Xəlilovun idarə etdiyi Mercedes markalı mini avtomobili ilə toqquşub. Daha sonra avtomobillər yolun kənarında dayanan Vidadi Əfəndiyevə məxsus Hyundai markalı mini avtomobilinə çırpılıb. Qəza nəticəsində Nivanın sükanı arxasında sıxılmış vəziyyətdə qalan Hafiz Əfəndizadə Fövqəladə Hallar Nazirliyinin xilasediciləri tərəfindən çıxarılaraq təcili yardım stansiyasının həkim briqadasına təhvil verilib. Hafiz Əfəndizadə Şəki rayon mərkəzi xəstəxanasında əməliyyat edildikdən sonra reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.